Salam. 2 fevral Azərbaycan Gəncləri günüdür. Bu əlamətlər tarixi gün gənclərə həmişə böyük diqqət və qayğı göstərilib. Onların problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə xüsusi önəm verilib. Və gənclərimizin qəhrəmanlığını İrəli İctimai Birliyinin sədri Şahin Rəhmanlı ilə bölüşəcəyik. Şahin məm, xoş gəlmişsiniz. Xoş gəldik. Gənclər günü münasibəti ilə bütün gənçləri təbrik edirəm. Gənclər neçə yaşdan neçə yaşa qədər sayılır? Çox sağ olun. Mən də ilk növbədə sizə təşəkkür edirəm dəvət üçün və bütün irəli gəncləri simasında bütün Azərbaycan gənclərini təbrik edirəm. Və ən əsası bildirmək istəyirəm ki, elə vətən müharibəsində şəhid olan dostlarımızın böyük əksəriyyəti gənclər idi. Bəli. Onlara Allahdan rəhmət edirəm və bütün şəhidlərimizə Allahdan rəhmət edirəm. Allah rəhmət eləsin tarix yazan qəhrəmanlarımıza. Gənclər günü 1996-cı ildən Ulu Öndərin təşəbbüsü ilə Azərbaycanda yüksək səviyyədə qeyd olunmağa başladı. 1997-ci il 2 fevral artıq Azərbaycanda Gənclər günü kimi qeyd olunmağa başladı və o gündən bu yana ölkəmizdə Gənclər günü bir bayram kimi qeyd olunur. Amma bu illəri Gənclər günü həqiqətən fərqli abu-havadadır. Çünki artıq bizim gənclərimiz qəhrəman bir ölkənin gəncləridir, məğrur bir ölkənin gəncləridir və tarix yazmış bir ölkənin gəncləridir. Gənclərimiz Azərbaycan qanunvericiliyində 14-29 yaş arasında olan gənclərdir, amma bayaq da danışdığımız kimi gənci ruha bağlı olan bir şeydir və əlbəttə ki, özünü gənc yaşda gənc hiss edən hər kəsin bayramıdır, hər kəs gəncdir. Şahin müəllim, İrəli İctimai Birliyində, yəni birliyinizdə gənclərin vətənpərvərlik ruhunda yetişməsindən rolunda istəyərdim danışasınız. İrəli İctimai Birliyi 2005-ci ildən Gənclər Hərəkatı kimi fəaliyyətə başlayıb. 2008-ci ildə artıq dövlət qeydiyyatına alınır. Beləliklə, 12 ildir ki, İrəli durmadan bu istiqamətdə gənclərimizin vətənpərvərliyi Azərbaycançılıq ideologiyasında yetişməsi istiqamətində çalışır və kifayət qədər də uğurludur. Elə son vətən müharibəsi göstərdi ki, onlarla irəli gənci həm ön cəbhədə, elə içi mən daxil olmaqla ön cəbhədə vuruşurdu və arxa cəbhədə qalanlarımız da onlayn sosial şəbəkələrdə, virtual müharibədə, informasiya müharibəsində aktiv şəkildə iştirak edirlər və Azərbaycan həqiqətlərini dünyaya çatdırmaqda böyük rol oynadılar. Hansı istiqamətlərdə vuruşdunuz? Mən Cənub istiqamətində, Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa istiqamətlərində vuruşurdum. Artilleriyada xidmət elədim. Aha, ay neçəsi getdiniz? Əks hücum əməliyyatı başlayanda artıq mən əvvəlcədən qeydiyyatdan keçmişdim. Məni könüllü kimi dəvət elədilər və heç tərəddüd eləmədən döyüşlərə qoşuldu. Birliyinizdən könüllü olaraq çox gənclər müraciət etmişdi? Mən deyərdim ki, 15-dən artıq gənc orada xidmət edirdi könüllü şəkildə və bundan əlavə xidməti olan gənclərimiz də var. Onlardan bir çoxu Cənab Prezident tərəfindən, Cənab Ali Baş Komandan tərəfindən torbaqların azad olunmasına görə medallarından təltif olunublar. Təbii ki, əslində vətən müharibəmizdən öncə də, yəni ölkə başçısı hər zaman gəncləri böyük diqqətlə qayğı göstərirdi və təbii ki, siz də biraz əvvəl qeyd etdiniz, bunu bütün Azərbaycan bilir və artıq bütün dünya bilir ki, bizim vətən müharibəmizdə doğrudan da qəhrəmanlıq tarixi yazan gənclərimiz oldu. Allah şəhidlərimizə rəhmət eləsin, amma bu cür gənclərin olması doğrudan da çox sevindirici bir haldır. Azərbaycana yəni xüsusi bir əhval-ruhiyyə qatır. Elədir. Bu gənclik təsadüfi şəkildə yetişmədi. Artıq dediyim kimi 97-ci ildən Ulu Öndərin əsasını qoyduğu gənclər siyasəti Cənab Prezident tərəfindən uğurla davam elətdirildi və bu müddət ərzində gənclərlə bağlı bir çox proqramlar 2004-2009-cu il Dövlət Gənclər Proqramı, 2011-2015-ci il Dövlət Gənclər Proqramı, 2017-2021-ci il Dövlət Gənclər Proqramı, həmçinin 2015-2025-ci il Azərbaycan gənclərinin strateji yol xəritəsi. Bu proqramların sayəsində həmin gənclər yetişdi. Bu proqramların sayəsində həmin vətənpərvər gənclik formalaşdı. Mən deyərdim ki, döyüşdə iştirak edənlərin, əlbəttə ki, digərlərinin haqqını yemək olmaz, amma döyüşdə iştirak edənlərin əksəriyyəti son 10 ilin, 15 ilin yetirmələridir, belə deyək. Və bu onun da
bir daha sübut edir ki, Azərbaycan dövlət gənclər siyasəti necə uğurla davam elətdirir və əlbəttə ki, bu məsələdə biz Cənab Ali Başkomandana bir mənalı şəkildə borcluyuq. Bugün biz əslində gənclərimizi bir çox sahələrdə uğurlu nailiyyətlər əldə etməsinə şahid oluruq. İstər tibdə, istər elm sahəsində, istər texnologiyalarla bağlı. Birliyinizdə Vətən müharibəsindən sonra bu çərçivədə hansısa bir yeni layihələr, təşəbbüs göstərən gənclər var. İstəyərdim biraz da bu haqda danışasınız. İstər istəməz axı, bax bizim bütün Azərbaycanlı olaraq ruhumuz, əhval-ruhiyyəmiz necə dəyişdi Vətən müharibəsindən sonra? Yəni artıq bizim gəncliyin qarşısında heç kim dura bilməz yəni. Tamamilə dediyiniz kimidir, həqiqətən. Zatən bizim gənclərimiz kifayət qədər vətənpərvər idi, amma bu Vətən müharibəsində qalibiyyətlə çıxmaq, zəfər qazanmaq böyük bir enerji, böyük bir ruh verib gənclərimizə. İrəli bu istiqamətdə fəaliyyətlərini durmadan artırır və müxtəlif maraqlı layihələrlə gənclərin qarşısına çıxır və növbəti ilin, yəni hər il növbəti ilin proqramını biz artıq dekabrda, ilin sonunda hazırlayırıq. 2021-ci il üçün də bizim planlarımız var və bu proqramların içində ən çoxunu əhatə edən vətənpərvərlik, xüsusilə Qarabağda böyük qayıdış planına hazırlıq işləri və bu məsələdə dövlət gənclər siyasətinə dəstək vermək məsələləri durub qarşımızda. Mən düşünürəm ki, vətən müharibəsində və bugünkü gündə də bundan sonra davam edən gəncliyin bu əhval-ruhiyyəsinin uşaqlara çox böyük təsiri olacaq, məktəblilərə çox böyük təsiri olacaq. Sözsüz ki, mən onu bir xatirəmi deyim. Buyurun. Deməli, döyüşlər vaxtı bəzən olurdu ki, hansısa məsələlərlə bağlı bir qrup gənci əskəri belə deyə geri göndərirdilər. Hansısa yükü gətirməyə və yaxud hərbi ləvazimatı gətirməyə. O halda mən cəbhəyanı bölgədə olan uşaqları görürdüm. Hansılar ki, hərbi salam verirdilər, hansılar ki, yolun qırağında durub əsgərlərimizə əl eləyirdilər. Bu artıq onu göstərirdi ki, balacadan böyüyə hər kəs əsgərimizi sevir, hər kəs artıq o yaşdan vətənpərvər ruhda böyüməyə başlayır. Bilirsiniz, həmişə Şahin Məm, ailə başçısından, dövlət başçısından, yəni doğurda da başda olan insanlardan, yəni yürüdülən bu siyasətdən çox şey asılıdır. Təbii ki, heç kimə sir deyil ki, bugünkü gün yetişən gənc nəsil Heydər Əliyev məktəbi onun arxasınca İlham Əliyev idarəçiliyi ilə sıx bağlıdır. Elədir. Cənab Prezident bir çox çıxışlarında həmişə deyib ki, gənclərə münasibəti çox yüksəkdir və hər zaman gənclərə deyib ki, siz mənə arxalana bilərsiniz, mən də sizə arxalanıram və bu sözlər bizim gənclərimizə sevgini, etimadın, yüksək etimadın göstəricisi olmaqla yanaşı, həmçinin böyük bir ruh yüksəkliyi verir. O mənada ki, həmin gənclər ölkəmizin inkişafı üçün, öz şəxsi inkişafları üçün durmadan çalışmağa, durmadan fəaliyyət göstərməyə motivasiya alırlar bu sözlərdən. Əslində, bugün vətənimizin adının uca olmasında doğrudan da Azərbaycan gəncliyinin çox böyük rolu var. Mən düşünürəm ki, artıq vətən müharibəsindən sonra nəinki təkcə 2 fevral tarixində, hələ hər gün gənclərin bayramı sayılmalıdır. Doğrudan da gənclər özünə vətən müharibəsindəki uğurlardan sonra, qəhrəmanlıqdan sonra artıq düşünürəm ki, hər günü 2 fevral əhval-ruhiyyəsi kimi yaşamalıdırlar. Razıyam, razıyam. Biz də bunu gənclərə aşılayırıq. Elə Cənab Ali Başkomandan da əsgərlərlə görüşündə və digər görüşlərdə bunu dəfələrcə vurğulayır ki, əlbəttə ki, vətən müharibəsində hər kəs ağır yükün altındaydı, durmadan çalışırdı, amma ən böyük yük gənclərin üzərindəydi. İstər ön cəbhədə, istər arxa cəbhədə. Ona görə də gənclərimiz bu fəxrlə, bu qalibiyyət hissiylə bundan sonra da fəaliyyət göstərməlidirlər. Əvvəllər əgər bizdə o narahatlıq var idisa, bizim torpaqlarımız işğaldadır, artıq bu yoxdur, biz daha enerjiliyik. Təbii ki, bu his yaşlı insanlara bir başqa cür toxunurdu, gənclərimizə isə bir başqa cür toxunurdu. Düzdür? Razım, natamamlıq hissi, xüsusilə 27 il, 30 ilə yaxın həll olunmayan bir məsələ. Yəni, doğrudan da yaşlılara başqa cür təsir edir, amma gənclərə də tam ayrı bir cür təsir edir. Maraqlı tərəf orasındadır ki, gənclərimiz o torpaqları görməmişdi. Amma mən orada döyüşlərdə aktiv şəkildə iştirak edən biri kimi deyə bilərəm. Mən özüm də o torpaqlarda olmamışam. Siz də orada ilk dəfəydiniz. Bəli, ilk dəfə idi. Amma mən orada insan o doğmalığı hiss edir. Yəni, bir an belə fikirləşmirsən ki, mənim burada nə işim var. Hər an bütün gənclərimiz qabağa irəli getməyə
həvəs göstərirdi və bu da həm dövlət gənclər siyasətinin, həm o valideynlərin rolunu göstərir ki, gənclərimiz necə vətənpərvər şəkildə yetişib. Bayaq dediyiniz fikrə münasibət bildirmək istəyirəm. Gənclərimizdə bu məsələ, torpaqlarımızın işğalda olması məsələsi xüsusi fərqli bir hiss yaradırdı. Çünki xüsusilə xaricə gedən gənclər orada müxtəlif ölkələrin gəncləri ilə münasibətdə o əzginliyi hiss edirdilər özlərində. Çünki hər kəs Ermənistanın nə qədər zəif və gücsüz bir dövlət olduğunu başa düşür və bilirlər ki, Azərbaycan necə bundan barışır. Amma biz orada dəfələrcə sübut eləməyə çalışırdıq ki, biz sülhün tərəfdarıyıq, amma ehtiyac olarsa müharibə yolunda öz torpaqlarımızı alacaq və şükürlər olsun ki, Cənab Ali Başkomandanın rəhbərliyində torpaqlarımızı geri aldıq və bunun qürurunu yaşayırıq. Bugün yəni doğrudan da Azərbaycanın vətən müharibəsindəki qələbəsində gənclərin böyük hərflərlə çox böyük rolu var. Və nəinki hələ Azərbaycanda burada vuruşan, burada sizin dediyiniz kimi klaviatura arxasında müharibə aparan, savaş göstərən gənclərimiz, eyni zamanda xaricdə yaşayan Azərbaycanlı gənclərə də xüsusi vurğulamaq lazımdır. Çünki bunu artıq sosial şəbəkələrə girəndə açıq aydın görmək olurdu. Əgər onlar ingilis dilini bilirdisə, bu səpkidə savaş aparırdılar. Onlar türk dilini mükəmməl bilirdilərsə, bu səpkidə savaş aparırdılar. Və doğrudan da düşmənlərlə klaviatura arxasında vuruşan gənclərimiz də çox oldu. Razıyam sizlə. Mən döyüşlərdə iştirak elədiyim üçün biraz məlumatsız idim bu kimi məsələlərdən. Əlbəttə. Dekabrdakı bizi təhris elədilər. Mən gələndən sonra başladım araşdırmağa nə baş verdi. Həqiqətən bunu yeni il, daha doğrusu Dünya Azərbaycanlı Həmrəyliyi günündə də belə bir söz demişdim. Bizim xalqımız bu il olduğu kimi heç vaxt həmrəy olmamışdı. Bu da sırf o vətənpərvər gəncliyin inkişafından birbaşa və dövlət gənclər siyasətinin necə uğurlu davamından bizə məlumat verir. Mən araşdırdım, gördüm ki, xaricdə yaşayan, adi bir tələbə, heç bir diaspora nümayəndəsi deyil və yaxud heç bir quruma tabeliyi yoxdur. Sadəcə öz əlindən gələni eləməyə çalışır vətənimiz üçün. Sosial şəbəkələrdə olsun, istər görüşlər keçirsin. Bu kimi şeylər çox idi. Biz dünənləri Gənclər Günü ilə bağlı tədbir keçirdik. Elə o tədbirdə də xaricdə bizə dəstək vermiş gənclərin də iştirakı oldu. Onlar da öz təcrübələrini paylaşdılar və mən bir daha fəxr elədim ki, belə gənclərimiz var ki, onlar heç kimlə bir göstəriş gözləmədi. Bu prosesə özləri atıldı və həqiqətən də həqiqətlərin çatdırılmasında böyük rol oynadılar. Dünənki tədbir 2 fevral Gənclər Günü ilə bağlı idi. Bəli. Sizin birlikdə keçirilirdi. Bəli. Biraz tədbir haqqında ətraflı danışın da bizə. Tədbir məndən başlanır vətən adı ilə başlamışdı və o tədbirdə həm ekspertlərimiz var idi, həm gənclər var idi. 300-ə yaxın gəncin iştirakı ilə keçirilən tədbirdə müxtəlif müzakirələr oldu. Əsas məsələ, yəni vətənpərvər gənc necə olmalıdır? Bu suala cavab axtardıq və hər kəs öz sahəsində vətənpərvər ola bilərmi? Orada suallara cavab verən mütəxəssislər, ekspertlər bildirdilər ki, ola bilsin ki, sən iqtisadçısan, yaxşı iqtisadçı olmalısan ki, çünki sən o istiqamət üzrə vətəninə və özünə, ailənə töhfələrini verə bilərsən. Kimsə IT sahəsində çalışır, o sahədə fəaliyyətlərini gücləndirməlidir. Kimsə əsgərdir, o sahədə fəaliyyət göstərməlidir. Yəni, ümumiyyətlə biz Gənclər Günü ilə bağlı mütəmadi tədbirlər keçiririk və bugün Şəhidlər Xiyabanına və Fəxri Xiyabanı ziyarət edəcəyik. Həmçinin sabah gənclərlə birgə intellektual oyun keçirəcəyik. Bu, karantin qaydalarına uyğun olaraq mobil application üzərindən, mobil tətbiq üzərindən Bakı şəhərinin tarixi yerlərində olacaq. Dediyim kimi, biz daha çox çalışırıq ki, gənclərimizin vətənpərvər, intellektual yetişməsinə dəstək göstərək. O baxımdan mütəmadi bu kimi tədbirlər həyata keçirilir. Biraz əvvəl qeyd etdiniz pandemiya ilə bağlı. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, bizim üçün doğrudan bu il həm çətin, həm də çox şərəfli bir il oldu. Şərəfli oldu ona görə ki, biz vətən müharibəmizi, yəni qalibiyyətini yaşadıq. Amma çətin bir il oldu və hələ də davam edir, bu pandemiya ilə bağlıdır təbii ki. Amma qeyd etmək istəyirəm ki, burada da gənclərin böyük rolu oldu. Pandemiyada hələ də var. Çünki könüllü olaraq bilirəm ki, tibb universitetinin tələbələri, yəni onlar da gənclərdir, amma könüllü olaraq modul tipli xəstəxanalarda, yəni öz həmvətənlərimizə kömək eləyirdilər.
onlara yardım göstərirdilər. Razıyam. Karantin ümumiyyətlə bir çox tədbirləri, ölkədə bir çox fəaliyyətlərdə olduğu kimi gənclər sahəsində də bir çox tədbirlərin təxirə salınmasına səbəb oldu. Amma təşkilatlar, xüsusilə gənclər təşkilatları və yaxud gənclərlə məşğul qurumlar... Daha çox yük elə gənclərin üzərinə düşdü. Bəli, amma onlar fəaliyyətini dayandırmadı. Elə başda irəli ictimai birlik olmaqla dərhal fəaliyyətlərin başqa növünə keçdilər, onlayn fəaliyyətlərə və yaxud karantin qaydalarına uyğun olaraq başqa tipli tədbirlərə keçdilər. Həmçinin xüsusilə karantinlə bağlı könüllülərin rolu böyük oldu. Onlar sizin dediyiniz kimi həm tibb universitetinin tələbələri, həm digər könüllülər müxtəlif aksiyalarla, müxtəlif layihələrlə, yaşlı adamlara və yaxud digər vətəndaşlara yardım edirlər. Yəni, vətən müharibəsi zamanı, bəli, tibb işçisi kimi, yəni tibb bacısı kimi ora gedənlər də çox oldu. Yəni, mən sosial şəbəkələrdən izləyirdim, görürdüm ki, ora könüllü olaraq gedən gənclərimiz də çoxdur. Təsadüfi deyil ki, keçən il Cənab Prezident tərəfindən könüllü ilə elan olunmuşdu. Bəli. Hər il bu il misal üçün nizami ilə elan olunub. Və keçən il könüllülük sözün həqiqi mənasında öz əksini tapdı. İstər vətən müharibəsi dövründə, istər karantin müddətində. Çünki həqiqətən biz bir daha gördük ki, insanlarımız, azərbaycanlılar təmənnasız şəkildə yardımlaşmanı sevir. Bu, bizim tarixi ənənələrimizdən, adət ənənələrimizdən gələn bir şeydir. Heç də yeni ortalığa çıxan bir şey deyilmiş. Vətən müharibəsində təbii ki, gənclərimizin çox böyük rolu oldu. Amma eyni zamanda vətən müharibəsindəki qalibiyyətimiz də gənclərdə çox şeyi dəyişdi. Razısınız mənimlə? Tamamilə razıyam. Tamamilə razıyam. Çünki həm bundan sonraki baxış tərzimizə yeniliklər gətirdi, həm çatışmazlıqlarımızı müəyyən eləməyə şərait yaratdı ki, harada boşluqlarımız var, onlarla məşğul olaq. Və bir çox sahələrdə. Mən ən əsası isə daha məğrur, daha qürurlu etdi. Yəni, bu kifayət edir ki, bütün işlərdə bundan sonra uğur qazana bilək. Cənab Prezident hər zaman deyir ki, mənim gənclərə xüsusi münasibətim var, mənim ürəyim onlarla döyünür. Yəni. Və onlar bütün işlərdə mənə arxalana bilər, çünki mən də sizin arxanızdayam. Çox, bəli, bəli. Çox bu, dərin, çox mənalı sözdür. Həqiqətən, az öncə bu fikirləri dedim. Yəni, bu fikir gənclərə böyük sevgi, etimadın göstəricisi olmaqla yanaşı, gənclərə həm də ölkəmizin inkişafı üçün böyük durmadan çalışmağa motivasiya verir. Yəni, gənclər artıq başa düşürlər ki, gördükləri heç bir iş diqqətdən kənarda qalmır. Baxmayaraq ki, gənclər hər hansı bir mükafat və yaxud alqış üçün fəaliyyətlərini etmirlər. Amma bu bir daha sübut eləyir ki, yəni görülən heç bir iş diqqətdən kənarda qalmır. Yəni bunlar da əlbəttə, çox böyük stimuldur. Əlbəttə, çox böyük stimuldur. Və Cənab Prezidentin bu sözləri onlara bir də motivasiya verir ki, deməli, mənim fəaliyyətlərimi daha da artırmalıyam və mənim üzərimdə böyük məsuliyyət var. Şahin, savaşda gənc, yəni əsgər yoldaşlarınızla, vətənlə bağlı mövzularda daha çox nəyi müzakirə edirdiniz? Düzünü desəm, bu məsələ demək olar ki, bizim ana xəttimiz idi. Çünki orada danışmağa başqa bir şey yoxdur. Əsas məsələ nə vaxt qabağa gedəcəyik, haralar qalıb, bəzən... Bunları biz buradan eşidir deyə bilirsiniz. Mən xəritə gətirməmişəm. Orada gənclərə məktəblilər, daha doğrusu 18 yaşlı əsgərlərimiz də belə deyə, məktəbi yeni qutarıb gəlmiş gənclərdir. Onlar üçün xəritə çəkmişdim kağızdakı. Biz haradayıq təxminən və təxminən hansı istiqamətlər artıq azad olunub və mütəmadi olaraq bu istiqamətlərdə harada tarix abidələrimiz var, nələrimiz vandalizmə məruz qalıb, bu şeylərlə bağlı demək olar ki, çox müzakirələrimiz olur. Hansı torpaq necə işğal olundu, hansı şəraitdə işğal olundu, xüsusilə Şuşanın işğalı ilə bağlı olan söhbətlərimiz ki, bu yaxınlarda daşaltı əməliyyatının il dönümü idi, onunla bağlı orada müzakirələrimiz olurdu boş vaxtlarımızda. Boş vaxt deməyə, müharibənin belə deyək, o səngidiyi vaxtlar bunlar da gözəl bir tarix olaraq sizin xatirənizdə qalsın. Əlbəttə, sevinirəm ki, belə bir xatirəmiz var və
qismət oldu ki, mən orada iştirak edə bildim. Təbrik edirik bir daha bütün Azərbaycan gənclərini. Qeyd edim ki, 2 fevral Azərbaycan Gəncləri günüdür. Və studiyada qonağım İrəli İctimai Birliyinin sədri Şahin Rəhmanlı idi. Biz onunla eyni zamanda vətən müharibəsində böyük qalibiyyətə imza atan gənclərimizin xatirələrini bölüşdük, qəhrəmanlıqlarını bölüşdük. Bir daha gəncləri təbrik edirik. Təşəkkürlər, gözünüz realda olsun.